Hər vaxtınız xeyirli olsun değerli izleyicilerim. Qəbələnin Vəndam qəsəbəsində magistral yolun düz kənarında. İstər obyekt kimi, istər belə, yəni biznes xarakterli digər işlər üçün ideal bir əmlak təklifim var sizlərə. Ümumi 14 sotdur ərazi, Kupçalı çıxarışlı ərazidir, tikinti təyinatlıdır. İndi göstərəcəm arxa hissəndə. Gördüyünüz bax bu ev hissəsi 6 sotda yerləşir. Deyim ki, yəni bir yerə də satılır, ayrıca da satıla bilər. 6 sotun içərisində evi sata bilər. Sənədlər hər bir şey qaydasındadır. Keçək arxa hissəyə, 8 sotda ayrıca satılır. Yəni istəsəz tam birlikdə də ala bilərsiniz. Bu yol hissəsidir. Yəni bunun torpağa aidiyyatı yoxdur. Burada setka düzdür. İndi dədə-babadan əyri çəkilibdir. Sənəddə düz gedir axıra kimi. Yəni torpağa heç bir aidiyyatı yoxdur. Torpaq ikisi olmur. Evdə yeni tikilibdir. 4 otaqlı evdir. Yəni yüksək səviyyədə. Gəlir indi torpağa. Deməli, dəyərli izləyicilər, Vəndam qəsəbəsində yol kənarı torpaqların qiyməti bildiyimiz kimi ümumiyyətlə hər bir yerdə, yəni yol kənarı deməli əmlak torpaqlar biraz baha olur. Bax bu deməli göstərim buradan. Bu evə aid bir ərazidir. Gəlir evin tinindən. Deməli bu deməli tamamlanır. Bu hissə yol hissədir. Yenə deyirəm, setka düz çəkiləcək. Yəni yol hissə tamamen düzdür. Sadəcə dədə-babadan biraz belə gəlibdir. Və burada bizim 8 sot torpağımız var ki, ayrıca satıla bilər. Yəni istəyə uyğun olaraq. Yəni onun aşağı satılmır, nəzərə çatdırım. Düz aşağıya kimi. Və yenə deyirəm, bax 4 sot buradan yol gəlib. Buradan bölə bilərsiniz. 4 sotu da aşağıdan. Yəni 2 yerə bölüb rahat, səliqəli yəni iş görə bilərsiniz burada. Mənzərədir var. Ümumiyyətlə Vəndamın hər tərəfi mənzərədir, belə deyək. Belə dəyərli izləyicilərim. Yəni əsasən investorlar, yatırım eləmək istəyənlər məncə tələssin biraz. Çünki Vəndamda qiymət hər gün getdikcə qalxır. Və bir şey də demək istəyirəm. Ciddi olmayan şəxslər xahiş edirəm, narahat edəməsinlər. Həqiqətən nə ona vaxtımız da yoxdur, nə də səbrimiz yoxdur. Yəni yersiz yerə zəng edib narahat eləməyin. Yəni real, düzgün iş görən, həqiqətən yəni halallıqla iş görmək istəyənlər